Bərdə rayon icra hakimiyyətində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 26 mart 2018-ci il tarixində Bərdə rayonunda pambıqçılığın inkişafı məsələlərinə dair Respublika müşavirəsindəki tapşırıqların icrası ilə bağlı rayon müşavirəsi keçirilib. Tədbirdə Bərdə rayonunun icra hakimiyyətinin başçısı Vidad İsayev, Kənd Təsərrüfatı Nazirinin müavini İlham Quliyev, Kənd Təsərrüfatı Nazirliyi Aparatının bitkisilik şöbəsinin müdiri İmran Cümüşüdov, Agrolizing Açıq Səhmdar Cəmiyyətinin sədri Elşən Məmmədov, bitki sortlarının qeydiyyatı və toxum nəzarəti üzrə Dövlət Xidmətinin rəisi Möhtəsim Əhmədov, Dövlət Fitosanitar Nəzarət Xidmətinin rəisi Cəmal Quliyev iştirak ediblər. Müşavirə rayon ərazisində pambıqçılıqla məşğul olan torpaq mülkiyyətçiləri və fermerlər, aidiyyəti qurumların rəhbərləri, icra hakimiyyətinin inzibati ərazi dairələri üzrə nümayəndələri, bələdiyyə sədrləri dəvət olunub. Yığıncaqda əkin zamanı yaranan bəzi çətinliklər və həlli yolları müzakirə edilərək qarşıda duran konkret və təxirə salınmaz vəzifələr müəyyənləşdirilib. Hazırda rayonda 1000 hektara yaxın sahədə əkin aparılıb. Doğrudan Qeyd edək ki, dövlətimizin başçısının tapşırıq və göstərişləri nəticəsində Bərdə rayonunda ənənəvi təsərrüfat sahəsi olan pambıqçılıq yenidən dirçəlməyə başlayıb. Əgər 2015-ci ilə rayon ərazisində 1162 hektarda pambıq əkilmişdirsə, 2016-cı ildə 3003 hektarda ağ qızıl becərilib. 2017-ci ildə isə 8000 hektardan çox sahədə pambıq əkin aparılıb. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.